Hazırda Azərbaycanın qarşısında duran əsas məsələ azad olunmuş torpaqlarda 30 illik erməni işğalının vurduğu genişmiqyaslı ziyanı aradan qaldırmaq, bölgəni yenidən dirçəltməkdir. Bununla yanaşı, Ermənistanın revanşist istəkləri də nəzarət altındadır və Azərbaycan heç vaxt imkan verməyəcək ki, erməni faşizmi yenidən baş qaldırsın. Politoloq Zaur Məmmədov deyir ki, ölkə başçısı bununla bağlı Ermənistana dəfələrlə xəbərdarlıq edib. Cənab prezidentin növbəti dəfə işğaldan azad edilmiş rayonlara səfərlə onun göstərir ki, Azərbaycan prezidenti bu torpaqlarda yenidən qurma işlərinə özü bilavasitə başçılıq edir və regionun gələcəyi ilə bağlı Azərbaycan dövləti dəyənmədən sürətlə çalışmaqdadır. Təbii ki, öz çıxışı zamanı prezident bir daha Ermənistandakı revanşist qüvvələrə səslənərək onları xəbərdarlıq etmişdi. Bundan əvvəl də Azərbaycan prezidenti Ermənistandakı revanşist qüvvələrə xəbərdarlıq edərək bildirmişdi ki, əgər o tərəfdən bu tərəfə bir güllə atılsa, elə edəcək ki, onlar adlarını yadlarından çıxardacaqlar. Bu dəfə də Azərbaycanın işğaldan azad edilmiş rayonlarına səfər verir zamanı cənab prezident revanşist qüvvələrə səsrandı və eyni zamanda qeyd etdi ki, müharibəyə qədər də Ermənistanın hava dağları və müəyyən qüvvələr Hanslar ki, uzun müddətdir ki, təbii ki, biz bilirik, Qeybəli məsələsi əz altında regionda öz maraqlarını həyata keçirməkdə idilər. Azərbaycanına münaqişənin nizamlanması ilə bağlı heç də bizim maraqlarımıza cavab verməyən təkliflər səsləndirdilər. Prezident İlham Əliyevin uzun illərdir bütün bu təklifləri rədd etdiyini deyən politoloqun sözlərinə görə, ölkəbaşçısının strateji əsaslarla yanan siyasətinin nəticəsində Azərbaycan torpaqlarının azad olunmasından nail oldu. Bununla da regionda yeni reallıq yarandı dünənə kimi Azərbaycan və Ermənistan arasında münaqişə ilə bağlı ikili sandaqlardan çıxış edənlər dünənə qədər Ermənistanın daxilindəki hissə iktidarda, isə zədur müxalifətdə oturanlar hansılar ki, bir qəğış torpağını belə Azərbaycana qaytarmayacaqlarını bildirirdilər. Bu gün artıq yeni reallıqla üz-üzə oldular və bu yeni reallıq da ondan ibarətdir ki, Qarabağ Azərbaycandır və Nida Və bu gün biz işğaldan azad edilən torpaqlarda yenidən qurma işlərinin şahidiyik. Elə prezidentin bölgəyə səfəri zamanı istəd dəmir yolunun tikincisi də bağlı açılışı etməsi, isə də ki, suelektrik stansiyasının açılışını etməsi o deməkdir ki, regiona nəhayət ki, əminamlıq, regiona nəhayət ki, sabitlik gəlməkdədir. Artıq Ermənistan və onun hava dadarları da yeni reallıqlarla barışmalı. Revanşist xuriyaları bir kənara qoyub regionda sülhün möhkəmlənməsinə və iqtisadi tərəqqiyə töhfə verməli ən azından mane olmamaldılar. Əks halda 44 günlük dərs yenidən təkrar oluna bilər.